Axşamınız xeyir. Problem sizin bizə ünvanladığınız şikayətləri işıqlandırmaqda davam edir. Ünvanımız isə Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21-dir. Siz işıqlandırılmasını istədiyiniz problemləri məktub vasitəsilə bu ünvana göndərə bilərsiniz. Məktubda ətraflı izahını verdiyiniz şikayətlə yanaşı, mütləq şəkildə sizin ad soyadınız, telefon nömrəniz, şəxsiyyət vəsiqənizin nömrəsi əks olunmalıdır. İndi isə bugün izləyəcəyiniz problemlərə qısaca nəzər salaq. Laqeydlikdən şikayet edən Ağdam sakini problemə üz tutdu. Xırdalanın adsız küçəsinin sakinlərinin problemi həll olunacaq. Dələduzluq qurbanı olan ailə 4000 manatını itirdi. İlk şikayetçimiz Ağdam rayonu Hacı Məmmədli kəndindən olan İmanovlar ailəsidir. Ailənin yaşadığı ev vətən müharibəsi günlərində Ermənistan işğalçıları tərəfindən atılmış raketlərə görə qəzalı vəziyyətə düşüb. İmanovlar iddia edir ki, qəzalı evdə yaşasalar da onlarla maraqlanan evlərinin təmirinə kömək edən yoxdur. Əməkdaşlarımız ailənin dediyi ünvana gedib, məsələni yerində araşdırıblar. Vətən müharibəsi günlərində Ermənistanın dinc əhalini hədəf seçməsi böyük faciələrə yol açdı. Ağdamın Hacı Məmmədli kəndində yaşayan İmanovlar ailəsi həmin günlərdən qan qadasız qurtulsa da, yaşadıqları ev qəzalı vəziyyətə düşüb. Bizim bu evimiz köhnə tikiliş olsa da, Ermənindən atdığı bu silahlar nəticəsində ev bu vəziyyətə gəlib düşüb. Bütün küşlər, evin çatı, hamısı Ermənindən atdığı o raketlərdə, nə bilim, qıratdan, tofdan, minamiyotdan düşüb. Demirəm evə düşübdür. Yan yörəsinə 50 metrliyinə düşüb, 100 metrliyinə düşüb. Evin üstündən keçib sağına, soluna. Evin xanımı deyir ki, burada yaşamaq mümkünsüzdür. İzafət xanım hər an evlərinin tamamilə uçub tökülmə ehtimalının olduğunu deyir. Bax, otururuq gecə, evdə şırhaşır tökülür. Dururam ki, sıvaqlar qopur. Bilmirəm, hörgü gedir, nədirsə, ev tökülür, gedir. Bunun axırı yoxdur. Neçə də usta gətirmişik, bizə deyirlər ki, buradan sizə ev oldu, yoxdur. Ancaq bu ev sökülməlidir. Ailə dövlət tərəfindən təyin olunmuş komissiyanın onların evinə baxış keçirmədiyini, laqeyd münasibət gördüklərini iddia edir. Müharibədən sonra ayrılan, dövlət tərəfindən ayrılan komissiya bizim kəndə gəlib, bir neçə evə baxış keçirdi, bizim evə gəlmədi. Sual verəndə ki, niyə çəkmirsiniz, dedisin, evə bomba çıxıb dağılmayıb ki, həyatınıza düşüb. Məsələ ilə bağlı Ağdam rayon Əfət kənd ərazi icra nümayəndəsi vəzifəsini yerinə yetirən Baxşeyiş Əliyevdən münasibət öyrəndik. Vətəndaş İmanov əvəzin evinə dəymiş ziyanla bağlı baxılmaması vətəndaşın komissiya, dövlət komissiyası rayondan getdikdən sonra müraciət etməsidir. Vətəndaş bizə müraciət edib, müraciəti əsasında vətəndaşın adı, soyadı əlavə siyahıya qeyd olunub. Rayona dövlət komissiyasının yenidən gəlməsi zamanı vətəndaşın evinə baxış keçiriləcək və dövlət komissiyası yəqin ki, vətəndaşın evinə baxış keçirdikdən sonra lazımi rəyin bildirəcək. Ümid edək ki, sözü gedən komissiya tezliklə yenidən bu kəndə gələcək və İmanovların problemi həllini tapacaq. Məsələni diqqətdə saxlayacaq. Xırdalanın adını özləri də bilməyən küçəsinin sakinləri isə yolsuzluqdan əziyyət çəkirlər. Sakinlər deyir ki, kiməsə ünvan deyib qonaq çağırmaq bir problemdirsə, həmin ünvanı çətinliklə tapıb palçıqlı yollarla gəlmək ikinci problemdir. Biz də sakinlərin dedikləri problemləri yaşaya-yaşaya gedib çıxdıq haqqında danışılan əraziyə. Orada nələr gördük, hansı problemlərlə qarşılaşdıq, süjeti izləyərkən biləcəksiniz. Naməlum küçənin məlum problemləri. Xırdalan şəhərindəki adı bəlli olmayan bu küçənin görünüşü artıq çox şeydən xəbər verir. Dəmir yolunun kənarında yerləşən bu küçədə tikintiyə icazə verilməsə də, artıq bu evlərin 20-yə yaxın yaşı var. Elə o qədər də problemi. Bura ad verməyiblər küçəni. Getmişəm, rəqdə dedilər ki, burada İlham Cəfərov küçəsi verilib. Bir dənə gəstaz plakat yoxdur. Mən xəstələnmişəm, zəng eləmişəm skoruya. Skoru buranın küçəsini tapa bilməyib. Axırda sağ olsun qonşun, göndərmişəm, gedib çıxıb o Ceyran Batan gölünün yanına skoru. Oradan skorunu tutub gətirib bura. Bax, maraqlanmırlar. Bu plakat nə olan şeydir ki, plakatı gətirib yapışdırmırlar bura. Bizə deyirlər ki, əmlak komitəsinə vermişik, əmlak komitəsi gətirəcək. 2008-ci ildən 12 il keçir, mən burada yaşayıram. Amerikadan bura yük gəlir, buradan Bakıdan Xırdalana o 5 dənə plakatı gətirib bura yapışdırmırlar. Sakinlər deyir ki, palçığın içi ilə yol getməkdən bezar olublar.
İş o yerə çatıb ki, məktəb yaşda uşaqlar dəmir yol xəttlərinin üstü ilə getməyi daha üstün tuturlar. Bu isə əlbəttə ki, açıq-aşkar təhlükədir. Vallahi evdə çölə çıxa bilmirik. Ayağımızda potuq, Bakı şəhərdə ayağımızda potuqla qalışdan hər zəniz. Dərdimizi deməyə utanırıq. Şəhərdə yaşırdın, yəni maşınımız arxayın qapıya gəlsin, geçsin. Desin maşın yarın ki, güclə orada dönünə gəlir. Nə olar ki, bir sərbəst bizə bu qonaq gəlin desin ki, başa gedir, falan kəsin, gedir. Hər yer, kənd yeri satıb, valla buradan yaxşıdır. Kəndə gəlsən, o qədər gözəl yollar var ki, adam həvəsi gəlir. Desin, buradan satım, gedim kənddə yaşayayım. Şikayətçilərin sözlərinə görə, Azərsunun son təmir işindən əvvəl də kanalizasiya xətləri var idi. Hələ üstəlik, onlar tərəfindən sökülmüş asfaltları da. Getmişəm icra hakimiyyətinə, orada Sosial İqtisadi İnkişaf Şöbəsi müdürü var, onun yanında oldum. O da mənə gətirdi, göstərdi ki, demək 2021-in yanvarında burada güya yol çəkiləcək, indi gözləyəcəyik. Problemlərlə bağlı Abşeron rayon icra hakimiyyətinin Xırdalan şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəliyinə üz tutduq. Nümayəndə Rafiq Yusubov kamera qarşısında müsahibə verməkdən imtina etsə də suallarımıza cavab verdi. O bildirdi ki, sözü gedən küçə İlham Cəfərov adlanır. Söz verilən küçə lövhələri göndərilməsə də, küçə adlarını özləri hansısa yolla divarlara vuracaqlar. Küçənin təmirinə gəlincə, həmin hissəyə cavabdeh qurum Azərsu Açıq Səhmdar Cəmiyyətidir. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin Mətbuat Xidməti və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Anar Cəbrayıllının fikirlərini öyrəndik. Xırdalanla bağlı diqqətə çatdırım ki, orada Azərbaycan hökumətinin Səhiyyə İnkişaf Fondu ilə birgə maliyyələşdirdiyi layihə idi və artıq o layihə yekunlaşmaq üzrədir. Demək ki, əsas işlər yekunlaşıb, yalnız xırda bir ərazidə, bir neçə küçədə, ərazidə asfaltlama işləri qalıb və onunla da bağlı artıq həmin o layihə idarə etmə qrupuna bildirildi və bununla məşğul olacaqlar. Gözünüz aydın Xırdalan sakinləri, deməli palçıqlı yollardan xilas olmağınıza çox az qalıb. Növbəti şikayətçimizin problemi isə dələduzluq faktı ilə bağlıdır. Təəssüflər olsun ki, son zamanlar özünü hansısa rəsmi qurumun əməkdaşı kimi tanıdan fırıldaqçılara aldanan vətəndaşlarımızın sayı çoxdur. Bunu verilişimizə gələn müraciətlərin sayından da hiss edirik. Bugün çoxsaylı belə şikayətlərdən birini seçib işıqlandırmaq qərarına gəldik. Mahir Dələduzun qurbanı olmuş daha bir şəxs, Məhbubə Məmmədova. Onun qızı tək uşağı ilə yaşayır və şəxsi mənzilinin olmasını arzulayır. Xanım elə bu arzuya vaxtından əvvəl çatmaq üçün müxtəlif yollara əl atıb, o cümlədən qanunu da pozub. Qarşısına çıxan və ailəyə özünü Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin işçisi kimi tanıdan şəxs onlara asan yolla ev almaq üçün kömək edəcəyini vəd edib. Məhbubə xanımın iddiasına görə həmin vaxt ailə üçün göydən düşmə olan bu adam müxtəlif zamanlarda ümumilikdə 4000 manat məbləğində pul mənimsəyib. Uzun zamandan sonra ailə üzvləri anlayıb ki, onlar dələduzluğun qurbanı olub. Qayıtdı ki, hə, bəs inqilabda sosial evlər tikilib, oradan sizə iki otaqlı mənzil düşür. Sadəcə elə adamlar var ki, o evin almalıdır, istəmir. Biz ona şirinlik verib sizi o evi veririk. Siz təbii hər şey dövlət səviyyəsində hər ay ödəyəcəksiniz, ora pul ödəyəcəksiniz, kreditlə alırsınız da sosial evi götürürsünüz ipoteka ilə. Onu ödəyəcəksiniz hər ay. Hətta hökumət sizə ilkin elə bil ki, yardım edəcək sosial ev alırsınız deyə 1000 manat. Bunu mənə verəcəksiniz, bax elə dedi. O 1000 manatı ki, sizə verəcəklərə açarları verəndə. O mənim şirinliyim, so, mənə heç nə lazım deyil. Biz də sevindik təbii ki. Dedik, bəli, razıyıq. Sizdən soruşsalar ayda nə qədər ödəyə bilərsiniz? Ən kiçik məbləği deyin, 200 nə qədər. Axı, imkanınız yoxdur. Desəz ki, ayda 500 ödəyim, tez qutarım bunu. Onda inanmazlar ki, siz ehtiyacınız var. Buracan bizə başa saldı. Nəsə, həmən o dedi 800 manat siz ödəyin bu karta, oğlunun adında olan karta. Bu karta ödəyirsiniz 800 manat ki, mən verim o ailəyə, razılaşım ki, növbəsini sizə versin. Verdik 800 manatı ona, köçürtdük. Səhəri günü o biz sizə zəng elədi çox sevincək bir formada. Elə bil ki, dünyanı bəxş edəcək bizə. Bilirsiniz, 3 otaqlı mənzil mən sizə verə bilərəm. Elə bir adam var, amma 1200 istəyir. Bu minvalla da başladı bunun bu pul istəməkləri. 800, 500,
Nə min, nə, indi onlar dokumentalin orada var, hər şey qeyd olunub. Biz dedik, gəlirik də, görsət, filan günü gəlin gəncliyə, açarları veririk sizə, gedmişik. Heç nə götürməyin hələlik, elə-belə baxın evinizlə, tanış olun, sonra gələrsiniz, yüngül avadanlıq gətirərsiniz. Çünki apısta bütün mebellər var, ged gözdə McDonald'sın yanında, gözdə 2 saat, 3 saat. Ay, balam, niyə gəlmirsən, biz gəlmişik. 2 dəfə, 3 dəfə o bizi elə gözlətib ki, gedək mənzili sizə göstərirəm. Sonra uca biz tamam buna dirənəndən sonra ki, bizə bir dənə kağız göstər ki, orada bizim adımız var ki, filan mənzil bizə çatacaq. Uca bunu deyəndən sonra o başladı hədələrə. Artıq ailənin dələduzluqda ittiham etdiyi həmin şəxs, yəni adı çəkilən Miriyev Mirağa Mirioğlu haqqında hüquq mühafizə orqanları uyğun tədbirlər görür. Lakin bu kimi dələduzların ölkəmizdə sayı heç də azlıq təşkil etmir. Elə bu dələduzların qurbanına çevrilən insanlar da kifayət qədərdir. Təəssüflər olsun ki, bunun da günahı elə həmin vətəndaşlardadır. Adı çəkilən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədr müavini Pərviz Səfərovun mövqeyini öyrəndik. Pərviz müəllim vətəndaşları nazirliyin adından istifadə edən bu cür insanlardan uzaq durmağa çağırdı. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq növbəlik qaydasında imtiyazlı kateqoriyada olan şəxslər mərhələli şəkildə dövlətimiz tərəfindən mənzillərlə və fərdi evlərlə təmin olunurlar. Belə ki, Azərbaycan Respublikası Prezidentinin 2014-cü il 20 iyun tarixli 569 sayılı sərəncamına uyğun olaraq Azərbaycan Respublikasının ərazi bütövlüyü, müstəqilliyi və konstitusiya quruluşu uğrunda şəhid olmuş şəxslərin ailə üzvləri, eyni zamanda müharibə nəticəsində əlilliyi olan şəxslər mərhələli qaydada sosial məişət şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan qismində yerli rayon icra hakimiyyəti orqanlarında mənzil növbəsində dayandıqdan sonra onlar nazirliyimiz tərəfindən mərhələli və növbəlik qaydasına uyğun olaraq qeydiyyata durduqları rayonlar üzrə mənzillərlə və fərdi evlərlə təmin olunurlar. Beləliklə, artıq sujetdən də məlum olduğu kimi bu cür cinayətlərin iki tərəfi var. Aldadan və aldanan tərəflər. Aldanan tərəf qanunsuzluğa meyil etməsə, aldadanlar da olmaz. Sujetdən də izlədiyimiz kimi bu məsələdə vətəndaşın günahı heç də az olmayıb. Təəssüflər olsun ki, arzusuna çatmaq üçün asan, kəsə yollara qaçan vətəndaşlar ayaqları altında qanunların qaldığını unuturlar. Qanunu tapdalayanın aqibəti isə yəqin ki, fərqli olmayacaqdır. Qanun hüquq mövzularını studiyamızın qonağı ilə müzakirə edəcəyik. Qonağımız vəkil, vəkillər kollegiyasının üzvü Elyar Həsənovdur. Elyar müəllim, niyə vətəndaşlarımız dələduzların qurbanı olurlar? Burada onların da günahı varmı? Bəli, yəni dələduzluq faktlarının baş verməsində bir çox amillər yəni, rol oynayır. Təəssüf ki, yəni şərait yaradır. Bunlardan biri də qurbanların, yəni zərər çəkmişlərin özlərinin də təqsiri olur. Bu, müxtəlif formada özünü göstərir. Əvvəla təəssüf ki, dələduzluq faktlarının araşdırılması zamanı bəzən çox hallarda məlum olur ki, vətəndaş özü bilir ki, əldə etmək istədiyi imtiyaz, yaxud əldə etmək istədiyi əmlak, yaxud hüquq əslində, belə deyək, ona düşmür. Yəni, o bu hüquqa malik deyil, lakin onu əldə etməyə çalışır. Yəni, burada artıq özü bilir ki, onun olmayan hüquq əldə etməyə çalışır. Bilavasitə artıq, belə deyək, özü günahkardır. Bəzən isə ikinci hallar isə bəzən olur ki, insanlar daha asan imtiyazlar əldə etmək üçün inanırlar və lazımı araşdırma aparmırlar. Yəni, dələduzlar təəssüf ki, bəzən çox belə mənfi mənada peşəkar olurlar və insanları çox asanlıqla aldadırlar və insanlar əgər biraz məsuliyyətli olsa, biraz diqqətli olsa, istər bilavasitə, istər dolayı yollarla araşdırma aparsalar, istər dələduz barədə, istərsə əldə etmək istədikləri əmlak və imtiyaz barədə, belə deyək, zərərin yarısından geri qayıda bilərlər və qurbana çevirməyə bilərlər. Bunun üçün diqqətli olmaq lazımdır. Təbii ki, bu da hər bir haldan asılı olaraq dəyişir, yəni hansı addımlar atmağın lazım olduğu. Dələduzu nədən tanımaq olar? Bir vətəndaş dələduzla rastlaşdığını biləndə kimə müraciət etməlidir, nə etməlidir? Dələduzu əvvəla, yəni dələduzların belə müəyyən ümumi cəhətləri əsasən özünü onda göstərir ki, onlar inandırıcı danışırlar, insanların psixoloji olaraq zəif nöqtələrini bilirlər, özlərini vacib insanlar kimi bəzən təqdim edirlər, geniş səlahiyyətlərə, imkanlara malik insanlar kimi təqdim edirlər, yaxud özlərinin çox yaxşı əlaqələrinin olduğunu, yüksək vəzifəli və ya məşhur şəxslərə
bilavasitə çıxış imkanlarının olduğunu yəni göstərirlər. Bu təbii ki bu dələduzluğun düzdür. Yəni bütün hallara aid edilməz ama bu müəyyən şübhələrin yaranmasına təbii ki əsasda belə olduqda insanlar diqqətli olmalı və bu məsələləri aydınlaşdırmağa çalışmaq lazımdır. Məsələn deyək ki, əgər özünü bir vəzifəli şəxs kimi təqdim edirsə, ondan vəsiqəsini təqdim etməyi düzdür. Bəzən insanlar utanıb bunu etmirlər, lakin təqdim etməyi tələb etmək olar. Yaxud bilavasitə bundan utanılırsa, dolayı yolla həmin şəxsin doğrudan da həmin vəzifəli şəxs olub olmamağı və yaxud müəyyən fəaliyyətlə məşğul olub olmamağını öyrənmək olar. Məsələn, mən bir misal çəkim belə hüquq sahəsindən. Vəkillər kollegiyası vəkillərin elektron reyestrini yaradıb. Kimsə özünü vəkil kimi təqdim edib, kimsə aldatmaq istəsə, heç özünün sənədinə baxmadan elektron qaydada vəkillərin reyestrində araşdırma edib, aydınlaşdırmaq olar ki, bu şəxs vəkildir, yoxsa yox. Eləcə də analoji sahələrdə bu yoxlamanı həyata keçirmək olar. Bayaq biz qeyd etdiyimiz kimi, vətəndaşların özünün də günahı olur və çox güman ki, özləri də bunu bilirlər. Bunu bilmək hissi onların hüquq mühafizə orqanlarına müraciət etməkdən saxlaya bilərmi? Bilirsiniz, təbii ki, ola bilər. Əgər vətəndaş bəzən olur ki, özü də bilir ki, qanunsuz bir əmələ gedir və bu zaman artıq aldadıldığını gördükdə hüquq mühafizə orqanlarına müraciət etməkdən bəzən çəkinir. Çünki müəyyən mənada əməli xarakterindən asılı olaraq bu onun özü üçün də məsuliyyət yaradacağından qorxurlar. Yəni, istənilən halda dələduzluğun qurbanı olduğunu artıq ehtimal eləyən şəxs hüquq mühafizə orqanlarına birinci növbədə polisə müraciət etməlidir. Çünki Cinayət Məcəlləsinin 178-ci maddəsində dələduzluq üçün cinayət məsuliyyəti müəyyən edilib. 500 manatdan yuxarı məbləğdə təbii ki, yəni zərər vurulduqda. Bundan aşağı həcmdə olduqda isə İnzibati Xətalar Məcəlləsinin 227-ci maddəsində yəni xırda dələduzluq, xırda talanma xarakterli məsuliyyətə səbəb olur və polisin bu məsələləri araşdırıb müvafiq məsuliyyət, yəni cinayət işin qaldırılması, şəxsin axtarılması və s. ilə bağlı tədbir görə bilir və bundan əlavə, əgər belə hüquq pozma faktlarını qarşısını almaq üçün vətəndaşın özü də müəyyən fəal addımlar atırsa, təbii ki, özünün təqsirli olduğu hallardan söhbət gedir. Onun məsuliyyətdən azad edilməsi mexanizmləri qanunvericilikdə nəzərdə tutulmuşdur. Adətən dələduzluq faktları ilə bağlı cinayət işi açılanda çox vaxt belə bir ifadə eşidirik ki, çox qarışıq məsələdir, biraz çətindir. Bu çətinlik nədən irəli gəlir? Bəli, doğrudan da bu sahədə çətinlik var. Mən niyəsini izah edim belə ki, çətinlik xüsusilə motivlə bağlıdır. Bu nə deməkdir? Bəzən olur ki, şəxs müəyyən bir, məsələn, hər hansı bir imtiyazı bir iş görəcəyi ilə bağlı vətəndaşdan, deyək, pul vəsaiti alır, lakin işi görmür. Bu bəzən dələduzluq ola bilər, bəzən ümumiyyətlə bu cinayət məsuliyyəti yaratmaz. Burada vacib məsələ nədir? Motiv məsələsidir. Yəni, dələduz və yaxud hər hansı bir şəxs müəyyən bir işi görmək adı ilə pul alarkən o öncədən nə planlaşdırırdı? Əgər bu şəxs aldatmaq yox, vəsaiti ələ keçirmək yox, doğrudan da hər hansı bir işi görmək üçün bu vəsaiti almışdırsa, lakin sonradan hər hansı bir səbəbdən bu işi görə bilmirsə, burada dələduzluq faktı yoxdur. Yox, əgər həmin şəxs qabaqcadan planlaşdırırdı ki, bu vəsaiti alsın, şəxsi aldatsın və mənimsəsin, bu zaman artıq cinayət məsuliyyəti yaranır. Bəzən bu motivi sübut etmək olmur, çünki bu niyyətlə bağlı bir şeydir və belə deyək, yəni insanın beynində baş verən bir psixoloji bir prosesdir, bunu sübut etmək olmur. Bəzən isə başqa çətinlikdən ibarət olur. Dələduzlar adətən çalışırlar ki, vəsaiti elə bir formada alsınlar ki, vətəndaş sonra bunu sübut edə bilməsin. Yəni, pulu alırlar, başqa şəxs iştirak eləmir, hər hansı bir sənəd təqdim edilmir, video görüntü məsələn olmur. Vətəndaş sonra aldadıldığını bildirir, lakin təbii ki, cinayət işinin başlanması və dələduzun məsuliyyətə cəlb edilməsi üçün bu əmək sübut edilməlidir. Əgər vəsaitin verildiyi sübut edilə bilmirsə, bu zaman təəssüf ki, dələduz yayına bilir. Buna görə də tövsiyə edərdim ki, pul verilərkən, yaxud hər hansı bir vəsait və yaxud əmlak verilərkən, hər hansı formada, bu heç olmasa sənədləşdirilsin, qəbz tələb edilsin, sadə yazılı formada sənədləşdirilsin, yaxud da ki, mümkün olduqda bu görüntüsü qeydə alınmaqla, yəni sənədləşdirilsin ki, sabah yəni hər hansı bir çətinlik olmasın hüquqların bərpa etməsi üçün. Təşəkkür edəm, Elyar müəllim. Bu qədər. Ümid edirəm, bu söhbətimizdən yararlananlar oldu. Problemlərinizi isə məktub formasında bizə göndərə bilərsiniz. Sabah eyni vaxtda yenidən görüşmək ümidi ilə. Hələlik.